Arxiv çox Daromun əmlakı özünə qaytarıldı. Artıq bu media şəbəkələrində də bu öz əksini tapıb məlumat. Amma sizin özünüzün səhifənizdə bu post paylaşımla bağlı illər öncə dediyiniz biz informasiyada öz əksini tapıb. Bəli. Demək 2016-cı ilin sonunda mən 9 saylı cəza çəkmə müəssisəsində etap olundum. Bundan bir qədər sonra ləğv olunmuş Milli Təhlükəsizlik Nazirliyinin yüksək rütbəli zabitləri, eləcə də general-mayor Akif Çovdarov, Elçin Quliyev və digərləri 9 saylı cəza evinə etap olundular. Təbii dustaq həyatı idi, istər-istəməz bu şəxslərlə bizim ünsiyyətimiz, təmasımız var idi. Bu baxımdan elə ötən il həbs xatirələrimdə siyasi dustaq həyatımın bir hissəsini ölkə cəmiyyətinə təqdim edəndə gündəliklər şəklində bu keçmiş MTC-lərlə bağlı da xatirələrimi qeyd eləmişdim. Əvvəla onu deyim ki, bu MTC-nin zabitləri həbs olunmalarını, cəmiyyətdən təcrid edilmələrini bağlayırdılar hakimiyyətin, siyasi hakimiyyətin zirvəsinin qəzəbinə. Yəni, ölkə rəhbərliyini inandırmışdılar ki, Eldar Mahmudovun dəstəsi dinləyir, telefon danışıqlarını nəzarətə götürüb, hətta ölkə rəhbərinin yaxın ətrafı da daxil olmaqla onların hər gün telefon danışıqları nəzarətə götürülüb. Bundan sonra Eldar Mahmudov və onun ətrafına qarşı belə bir münasibət sərgilənmişdi. Arda-arda generallar həbs olunmuşdu, Eldar Mahmudov işdən götürülmüşdü. Yəni bunu ləv olunmuş antiterror mərkəzinin keçmiş rəisi Elçin Quliyev şəxsən mənə belə izah edirdi. Və onun deməsinə görə sonrakı müddətdə İsraildən olan mütəxəssislər məsələnin tam dəqiq olub-olmadığını araşdırıb ölkə rəhbərliyinə hesabat veriblər ki, əslində heç bir izlənmədən yüksək rütbəli vəzifəli şəxslərin, prezidentin və onun ətrafının, ailə üzvlərinin izlənilməsindən söhbət edə bilməz. Və təsadüfü də deyil ki, görünür məhz bu mütəxəssis rəyindən sonra, araşdırmalardan sonra həbsdəki keçmiş MTC-nin zabit və generallarına qarşı bir yumşaqlıq şahidi olduq. Akif Çovdarov və digərləri zaman-zaman azadlığa buraxıldılar, əf qaydasında və s. Düzdür, indi bugün Elçin Quliyev həbsdədir. Mən həmin zaman bunların yaşayışına, həbsdəki davranışlarına, saxlanma şəraitlərinə dair həbs xatirələrimdə göstərmişəm. Gerçəkdən bir neçə cinayət əməlində təqsirləndirilən, mənim səmədə, vəzifə səlahiyyətlərindən sui-istifadə etmədə, qanunsuz azadlıqdan məhrum etmədə və s. kimi ağır ya da bəzi hallarda xüsusilə ağır cinayətlərdə ittiham olunan şəxslər cəza evlərində lüks bir şəraitlə təmin olunmuşdular. Mən Akif Çovdarovun saxlandığı otağa baxmışdım, sanitar qovşaq hamamxanasına dostlarla danışırdıq ki, azadlıqda bizim yaşadığımız mənzildə belə şərait yoxdur. O dövrdə dustaqların belə bir fikri var idi. Çovdarov cəza evində haradasa 40 minə yaxın, 40 min manata yaxın xərc çəkib, özü üçün orada bir ev tikmişdi, iki otaqlı bir ev idi. Və bizim söhbətlərimiz zamanı bir dəfə söylədi ki, bəs Rüfət, bu ölkədə bir cinayətkar varsa onu özümü hesab edirəm. Açıq formada deyirdi. Yəni, adam çəkinmirdi. Nə də ki, nə görə də çəkinsin ki, uzun illər işləyib, ən müxtəlif oyunlardan çıxıb, özünü də etiraf elədiyi kimi cinayətlər edibdi və bugün cəza evində də daha nəyə görə çəkinsin ki? Və o bildirirdi ki, bütün işləri də, bütün hərəkətləri də yalnız razılaşdırılıbdır və Eldar Mahmudovun bundan xəbəri var idi. Da indi ona kim göstəriş veribdi, kim göstəriş verməyib, bu barədə müzakirə etmirdi. Amma deyirdi ki, mən hər bir şeyi nazirlə razılaşdırıb eləyirdim və bu ölkənin də bir sayı cinayətkarı mənəm. Və məndə olan məlumata görə o ağır xəstəlikdən əziyyət çəkirdi. Mən azadlığa çıxdığım ərəfədə bir gün çağırdı məni yanına və bildirdi ki, parnikdəki pomidorun dadına baxmalıyam. Akif Çovdarov həm də 9 saylı cəza çəkmə müəssisəsində
təsarifatla məşğul idi. Pomidor, xiyar və s. yetişdirirdi. Öyle bir şərait yaratmışdılar ona. Azadlıqda çöldəki təsarifatının davamı kimi həbs evində də, cəza evində də bunu davam etdirirdi. İlk məhsulunu mənə təqdim elədi ki, bəs bu pomidorun bir dadına bax. Mən də həqiqətən də pomidoru dadım. Mənə elə gəldi ki, pomidora şəkər qənd əlavə eləyiblər. Çox şirin idi. Bir söhbətimiz oldu. Mənim üçün maraqlı idi da. İndi bir siyasi məhbus həyatı yaşayıram. Aktivistəm, tənqidçiyəm. Hakimiyyətin zorakı mahiyyətini, hüquq mühafizə orqanlarının, indiki halda Milli Təhlükəsizlik Nazirliyinin fəaliyyətinin bir anatomiyasına bilavasitə rəhbər şəxslərin təcrübəsindən, dilindən eşitmək istəyirdim, tanış olmaq istəyirdim. Dedi ki, nəyin ki azadlığa çıxacam? Özə belə dedi, ay bacı oğlu, nəyin ki azadlığa çıxacam? Azadlığa çıxıb bunları mələdib, əlimdəki olan zaman, əlimdən alınmış əmlakları da geri qaytaracam. İndi ötən gün məhkəmə Akif Çovdarovun dəyəri 30 milyonla ölçülən daşınmaz əmlakı, daşınar əmlakı və s. qaytaranda o ifadə mənim yadıma düşmüşdü. Həmin o ifadə ki, mənə deyirdi ki, təkrar edirəm, ay bacı oğlu, həbsdən çıxacam, hələ üstəlik də bunları mələdib oğurladıqları, bundan belə deyək də aldıqları əmlakları geri qaytaracam. Bilirsiniz, mən sizə bir söz deyim. Bu onu göstərir ki, çox təəssüf, Azərbaycanda dövlət və dövlət hakimiyyəti orqanları öz klassik mahiyyətindən xeyli uzaq düşüb. Sanki bir linç fəaliyyəti var, bir qədər də kobud səslənsə, bu artıq bir mafiya idarəçiliyindən xəbər verir də və əslində çox təəssüf, məhkəmənin bu qərarı və təbii ki, bu məhkəmənin bu qərarı siyasi təlimat əsasında baş tutdu, quldurluğa, adam uğurluğuna, mənimsəmələrə, israf etməyə, vəsvəsələtlərindən su istifadə etməyə və s. kimi cinayətləri əslində həm hüquqi, həm də siyasi mənədə haqq qazandırır. Ki, Akif Çovdarov bu 30 milyonu alın təri ilə əldə eləməyibdir ki, ləv olunmuş Milli Təhlükəsizlik Nazirliyinin zabitləri insanların həyat və sağlamlığı, ən müxtəlif cinayətlər hesabına sırf elə cinayət yolu ilə bu milyonları əldə ediblər. Buna həm özləri də şübhədən yanaşmırlar, özləri də tam əmindirlər ki, bu milyonlarla manat və s. daşınmaz əmlakçılar və s. cinayət yolu ilə əldə edilib. İndi cinayət yolu ilə əldə edilən əmlakçılar bugün məhkəmə ilə qaytarılır Çovdarova. Bir sual ortalığa çıxa bilər ki, ilin günün bu vaxtında Çovdarova qarşı belə məxməri münasibəti şərtləndirən cəhət nədir? Ya Çovdarov bunları onu həbs eləyən şəxsləri şantaj edir, onun əlində başqa hansısa materiallar, hansısa sənədlər, indi nə qədər Azərbaycan cəmiyyətində bəlli olmayan mahiyyətlər, materiallar var. Ya da Çovdarovun əli ilə hakimiyyət daxili başqa bir qrupa qarşı, başqa bir maraq belə deyək də, qrupuna qarşı bir hücum təşkil edirlər. Çünki Çovdarovun burada dirilməsindən söhbət gedir. Mən təəccüblənməyəcəm, tutalım ki, Naxçıvan Muxtar Respublikasından Çovdarovu misal üçün hansısa bir baş idarəyə təyin etsələr artıq təəccüblənməyəcəm. Yəni Azərbaycan reallığında bunlar artıq adi bir xarakter daşıyır. Siz baxın da, bir neçə il bundan öncə ilə bu gündə Akif Çovdarov və onun dəstəsi Azərbaycan cəmiyyətində qangster kimi tanınır, qəbul edilir. Onların hansı əməllər olmayıb? Vəsfəli şəxsləri şantaj edib onlardan milyonları əldə etməsi. Bəzi indi epizodlar var hələ Azərbaycan cəmiyyətində bəlli deyil də. Mən inanıram ki, hansısa qətillərdə, hansısa adam oruqlarında, hansısa daha da ağır cinayətlərdə bunların zaman-zaman əlləri olub. Bu, bugünə bağlı deyil. Təbii ki, zamanla məhkəmə qaydasında normal bir hüquq qaydası olacağı təqdirdə öz qiymətini alacaq. Bugün mən bunları gözləmirəm və hesab edirəm ki, Çovdarov bir neçə il bundan öncə, 2015-ci ildə saxlandığı zaman məruz qaldığı iddiamlar tam deyil, qismən idi. Çünki açıq demək lazımdır da, Çovdarova qarşı indi qanunun, normanın dili ilə danışıb onu məsuliyyətə cəlb eləmirlər. Burada sadəcə olaraq bir linçdən, bir belə deyək də mafiya quruluşunun qəzəbindən söhbət edə bilər. Belə düşünürəm.